neçə Əli gəldi, neçəsi getdi. Tək sənə layiqdir şöhrət, ya Əli. İslamı qorudun, Quranı sevdin, eylədin Tanrıya xidmət, ya Əli. Bilməz qiymətini yamanlar, pislər, Allaha sevənlər sənə çox istər. Yol çoxdur, yol çoxdur, bizlərə doğru yol göstər, bizə insanlığı öyrət, ya Əli. Dar gündə Allaha saldın yadına, girdin döyüşlərə haqqın adına. Neçə imkansız yetib tadına, sənin qanındadır qeyrət, ya Əli. Bir nursan, işıqsan cənnət bağına, nur yaydın dünyanın qaranlığına, gireyli bəylərəm insanlığına, ölüncə eylərəm heyrət, ya Əli. Ölüncə eylərəm heyrət, ya Əli.